Babək rayonunda yol nəqliyyat hadisəsi baş verib, 4 nəfər xəsarət alıb. RTV Report istinadən xəbər verir ki, hadisə Naxçıvan Şahbuz magistralının Uzunova yol ətrafında qeydə alınıb. Mercedes markalı avtomobilin aşması nəticəsində 4 nəfər, 2001-ci il təvəllüdlü Abuzərov İbrahim Nuhalioğlu, 1988-ci il təvəllüdlü İsmailov Yusif Həsanoğlu, 1995-ci il təvəllüdlü Ələkbərov Elvin Hüseynoğlu və sürücü 1961-ci il təvəllüdlü Əliyev Zahid Firudinoğlu xəsarət alıblar. Onlar Naxçıvan Mərkəzi Xəstəxanasına yerləşdiriliblər. Vəziyyətləri orta ağırdır. Faktla bağlı araşdırma aparılır.